Reklam hizmeti 596-7504. Siz idmanda efrindesiniz. Siz idmanda efrindesiniz. Pakete saat neçedir? 20.42. Bir son zengi kabul edeceğim. O zengden sonra stop diyeceğim aziz dostlar. Stop diyeceğim ve yavaş yavaş 20.45'te ilk şahsın adını çıkartacağım Latadrom'dan. O mobil telefon kazanacak bizden. New Telecom'a teşekkürler. Azerbaycan'da telefon mağazaları çoktu ama New Telecom'a çatan yoktu. Münasib kıymetlerle keyfiyyatlı məhsullar Ağa Nemətullah 90D'de Nermanov Park Lois Base metro Nermanov'un yanında yerleşen New Telecom mağazasındadır. 050 ve 070'de 422 23 27 ve WhatsApp nömrəmiz 055 422 23 27'de aziz dostlar. Bir son zengi kabul edeceğim. Ondan sonra zenglere stop aziz dostlar. Bugün idmanda programının 5 yaş aşağı təqdim olunur ve sabah debatımız var. 4. gün Kemal neymiş? Ramal ortası olacak. 6. gün ise babamı var buradadır. 31 dekabr 1-2-3 yanvar tarihlerinde programımız olmayacak. Bayram istirahatını eləyəcəyik. Uğurlu 2020 solqan çerçevesinde birbirine değerli şəxsləri birerse qonaq getirəcəyik. İlin son programı ise dekabrın 30'unda İsmailı'dan gelen qonaqlarımız olacak. Kimlerdi onu görəcəksiniz. Ve bu ilin son efiri 30 dekabrda olacak. Var mı zeng yoksa stop diye? Var. Var. Kabul edeyim bu soru. Koşun mu? Koşun. Tamam. Koşun mu? Koş. Koşun? Koş. Yok. Koşmuyor. Tamam. Alo. Alo. Salam. Salam. Kim? Mübarek. Siz de bu hem kimle danışam hanım? Leyla. Leyla. Ali. Leyla hanım neyle meşhursuz? Hazırda heç neyle ama belə dövlət qulluqçusuyum. Haa. Leyla hanım yoldasınız? Xeyri deyim. Evdə. Dün. Ha, qeyri iş günüdür. Leyla xanım. Bəli. Bir sual verim. Bəli yoxsa xeyri? Yəni əlavə söz istifadə etməyin. Cavaba yaxşı mı? Yaxşı. Bugün səs verməyə getdinizmi? Bəli, bəli. Ha, vəssalam, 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 vəssalam. Ha, Leyla xanım. Mobil telefon utsaz kimə? Özümə. Niyə də kiməsə verirəm? Əziyyətini özüm çəkirəm. Leyla xanım ilk dəfədir proqramı dinləyir və ilk dəfədir qoşulur. Bəli. Mobil telefon yaman şirin şeydir. Ha? Bizə görə işdən gələmirdilər. Mobil telefona görə. Estağfurullah. Yaxşı, 5 yaşımız olur. Bizə nə arzulayırsınız? Axırıncı verilişimiz olsun. Onu arzulayırsınız, yoxsa yox? Allah eləməsin. Verilişiniz olsun. Daha böyük uğurlarla. O gün olsun verilişiniz dünyaya yayınla. Amin, amin. Çağırdılar mən o gün. Hə, BBC də o gün çağırdılar ama getmedim. Uğurlarına. Teşekkürler. Minnettarım. Leyla Hanım var olun. Hemşe böyle pozitif olun. Teşekkür. Akşama ne pişir misiniz? Vermişiz. Elimden kaygınaktan başka nese gelir mi ki de nese pişirim? Yok gelir. İdmanı futbolu sevirsiniz mi? İdmanı deli futbol yok. Hansı idman evini? Su altı şahmat. Ha, valibu. Valibu. Ayşen Abdülazim olan tanıyırsınız. Eşitmişəm bəli. Hansı valibol üçün bəyənirsiniz? Nəsə qorxmaz. Qorxmaz. Siz getdiniz illərə, illərə. Bəlkə də bir dənə oy adınızda qalmışdı. Neysə, boş verin. Özünüzə yaxşı baxın. Təşəkkür, çox sağ olun. Leyla. Var idi mi bizdə Leyla olan şəxs? Xeyr. Yox idi. Leyla xanım, soyadınızı alın. Zamanova. Zamanova. Zamanınız həmişə uğurlu keçirdəsiz. Təşəkkür, minnətdaram. Zənglərə, ürək döntüləri gəlsin. Xahiş edirəm, xahiş edirəm. Saat neçədir Bakıda? 46. İlk adı mən çıxardacağım. Ya qismət, kimindisə havalı xoş olsun. Neçə nəfər var? Bugünkü adları, ümumi adları mən söyleyeyim. Emili, İkram, Aygün, Azər, Fədail, Elvin, Çingiz, Fidan, İradə xanım, Dilşad, Ülkər, Bəhruz, Ramil, İsmail, Arif, Murad, Vahid, Tural, Səfa, Günnar, Almaz, Səbuhi. Daha sonra kimler var? Baba. Baba.
Kim? Şövgiye. Şövgiye. İlahe. İlahe. Könül. Könül. Tamila Qasımova. Tamila Qasımova. Tamila Guliyeva. Tamila Guliyeva. Ağasev. Ağasev. Leyla. Leyla. Azer. Azer. Rüstemov. Azer Rüstemov. Hüseyin. Hüseyin. Səbuhi. Səbuhi. Səfərov. Aha. Və Sahib Bey. Evet. Onu qeyd eləməmsən. Eləmişəm. Eləmə. Niyə demədin mənə? Sonda deyəcək. Ya, inanan daşa dönsün. Tamam. Ad məndədir, ad məndədir. Telefon kim? Neçə nəfərdir ümumiyyətlə? 34. Səbuhin də saydı, sahib də saydı. Bəli. Tamam. Allah yıxılmışdı. Bunu sizə hədiyə verirəm. 5 yaşımız münasibətilə. Kimindirsə halal xoş olsun. İstər bugün qoşulanlar, istər ötən gün qoşulanlar. Ya, elə büküb ki bunu Rəhimə xanım. Adı mənim qulağıma deyəcək. Tamam. Artık ilk mobil telefon sahibi bellidir. Canlı efiri dinleyirsə zəng eləsin mütləq. Havası da dinleyirsə. İstəyəm biraz intizarda qoyma dinləyicilər, amma yox deyəcəm. Çünki daha bir şəxsin adını çıxartmalıyıq. Alqışlar o şəxsindir. Mobil telefonda elə o şəxsindir. Ülker xanım. Telefon sizə getdi. Təbriklər. Ülker bizim ötən həftə olan səfər əmrəmizə dinləyicilərimizdəndir. Çünki bugün Ülker adlı şəxs yığmadı efirə. Ben baxıram. Emili, İkram, Aygün, Azər, Fədail, Elvin, Çingiz, Fidan, İradə xanım, Dilşad, Ülker. Varsiyamızda Bəhruz, Ramil, İsmail, Arif, Murad, Vahid, Tural, Səfa, Günnar, Almaz, Səbuhi. Daha bir Səbuhi Səfərimiz var. Sonra kimler var? Baba Bey, Sahib Bey, Şövqiyə xanım, İlayha xanım, Tamela Qasımova, Tamela Guliyeva. Ağasif Bey, Azər, Hüseyin, Rüstemov, Səbuhin dedim, Səbuhi Səfərov, iki nəsə Səbuhimiz var, Şövqiyə xanım, Hüseyin Bey, hamısını qeyd eləmişsiniz də yəqin ki, neçə nəfər var hal-hazırda sənin əlində? Hal-hazırda hamısının bir yerdə 34 nəfərdir. Və salam. Zəng var mı? Var. Var, Ülker xanımdır deyəsən. Bəlkə də odur. Alo. Salam. Salam. Radiodur. Kimdən danışıram? Qoşmuruq ki, Xəyalə xanım. Yox, yox, Xəyalə xanım qoşmuruq. Ülker Ateş. Bizim keçən həftə qalib zəng eləyib finala çıxan dinləyicimiz. Dinləyirsə bizi zəng eləsin. Ülker xanım. Deyəsən dinləmir, amma bir telefon unutmağından xəbəri yoxdur. Ülker xanım xəbəri olmayana qədər daha bir şəxsin adını çıxardı. Bu dəfə... Ben mi? Rəhimə xanım çıxardacaq. Siz mən çıxardım. Çıxartdım artık. Yaxşı-yaxşı qarışlayardım da, ha? Sən o rezini yenə mənə hədiyə elə. Buyur. Hə? Buyur. Təşəkkürlər. Tələsmə. Mən biraz da insanları intizara saxlayım. Tamilla. Hansı? Guliyeva. Zəng var, qəbul edəcəyik. Alo. Alo. Deməli, qulaq asırmışsınız. Yox, qulaq açdım. Sadəcə olaraq düşə bilmirdim. Aha, təbrik edirik sizi. Çox sağ olun, Anar bəy. Təşəkkür edirəm. Mən də sizin 5 illik yubileyinizə görə təbrik edirəm. Çünki sizin uğurlarınız hər bir dinləyicimizin ürəyindəndir. Gün o gün olsun ki, neçə belə illər qeyd edirik. Digər vermişlərdə də sizin səsinizi eşidir. Yenə də o vermişlərin olmasını da arzulayır. Təşəkkürlər. Niyə bugün az dramada yox idiniz? Anar bəy, heç sürə alınmadı. Dəvət eləmişlər, amma gedə bilmədi. Əla bir tədbir idi. Leyla xanım Əliyeva da oradaydı. Cənab nazirimiz oradaydı. Şairələr oradaydı. Çox gözəl tədbir oldu. Çox şey itirmişsiniz bugün olmamaqla o tədbirdə. Amma bugün telefon qazandınız, onu belə əvəzlədiniz. Tədbirlər əlbəttə çox olur, Anar bəy. Adam hamısına çatdıra bilmirik doğrudan. Amma mən də oradakıların hər birinin uğurlarına sevinirəm. Yəni, əlaxsus da yəni, belə fiziki cəhətdən əngəlli insanlara baxırsan ki, kimsə başqa cürdə baxanlar olur. Amma hər birinin uğuru bizim uğurlarımızdır.
Teşekkürler, çok minnettarım. Tebrikler. Ben de size teşekkür ediyorum. Efirden sonra elaga saklayın, zahmet olmaz. Efirden sonra. İnşallah. İkinci galibimiz bugün zengileyenlerden biriydi. Bir söz diyeceğim, bileceksiniz kimiydi. Meşhur bir söz oldu Efir'e koşularken. Evet. Yani İzmir'den zengileyen dinleyicimiz. Bir bu kadar yani bahtın ola yani İzmir'de, ama İzmir'den zengin etmedi. Şu anından zengin birdi. Özlediğine göre. Tamela Gulliyeva! Alkışlar! Rehme Hanım veriliş kutlarında alkışlar vereceği yani yukarıya gitmişti. Tamela Hanım'a tebrikler. Efre kulağı sırsa zengin etsin. Yakin ki kulağı sırda. Bu yapsan girenmişti. Sen ne işledi Bakı'da? 53. Aa, daha süretimizi artırak. Daha bir şahsın alın dışarıda. Bu reisini sana hediye veririm. Teşekkür ederim. Payımız artık olsun. Tamela Gulliyeva, Ülker Hanım. Seher açalım bunu yakin. Instagram'dan ve YouTube'dan şeffaflık size təqdim olunur. Murad. Bir tane de Muradımız. Bəli. O şəxs de indi bizi dinleyirsə zəng eləsin. Mobil telefon ona getdi. Murad! Alqışlar! Təbriklər Murad. Tam ədalətli və şifaf şəkildə gecənin yarışımız Instagram və YouTube-dan sizə təqdim olunur. Saat neçədir? 54. Daha bir şəxsin adını çıxart, rezilində mənə hədiyə elə. Götürdün mü? Hı-hı. Lütfən rezilində mənə hədiyə elə. Buyur. Payın artıq olsun. Bu neçənci telefondur? Dördüncü telefon. Murad, bizi dinleyirsen size zengin et. 596-7104'de. İnşallah. Aaa, hanımdı hanım. Ne oğlum, ne inirsin? Murad, bizi dinleyirsen size zengin et. Vakti indiki söyleyeceğim galip şahsı dinleyirsen zengin etsin. Demişti ki, benim televizörüm yoktu evde televizora bakmağa. Ama bugün telefon... Kismet. O hanıma gitti. Renk var. Tamela Gulliyeva'dan sonra Ülker Hanım ikinci telefon, üçüncü telefon Murat, dördüncü telefon alkışlar fonunda. Alkışlar Rehme Hanım, yukarıya gitmeyin. Murat, Dilşat Hanım daha doğrusu. Dilşat, Nihat'a kim var? Alo. Komşular be. Murat. Necəsiz anam be. Bir bilsən bizim evdə necə sevinç var anam be. Teşekkürler Murat. Kismet. Mənim üçün bilirsən be. Sizin daimi dinləyici olmanızı. Eğer sizin dinləyicisə geç de fərqi bulacaq. Esas odur ki bu idmandanın yani biz sevindi doğma radyomuzdan yani dinləyicisi. Valla Allah sizleri bize çok görmez anam be. Teşekkürler Murat. Minnettarım. Uğurlar arzuluyor. Tebrikler. Ülker Hanım, Tamela Hanım, Dilşat Hanım ve Murat. Dört telefon getti size. Bütün analar ömür. Analarımızın ellerinden öpürüyor. Teşekkürler. Dilşat Hanım da dinleyirse zeng etsin. Mobil telefon biri de ona getti. Son mobil telefon. Yaxşı yaxşı karıştırmak lazımdı. Peki ben çıkartmayayım. Üstümden atım. O beliriyek de. Stresi. Acaba kime gidecek ya? Kime gidecek? Yaxşı, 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 yaxşı karıştıraq Rehme. Rezini hediye verir ben bana. Ay şey, vay söhbətdir. Rezini Rehme Hanım hediye edildi. Dilşat Hanım dinleyirse zəng eləsin. Dördüncü telefon ona geçmişti. Ülker Hanım, Dilşat Hanım, Tamela Hanım ve Murad Bey. Beşinci telefon gelir kime? Kulağıma söyle. Fidan Hanım. Alo. Dilşat Hanım.
Tebrik ederim sizi. Çok sağ ol, çok sağ ol. Ben de herkesi salamlıyorum. Herkesi karşıdan gelen yeni bayramı tebrik ederim. Hamiye uğurlar olsun. Teşekkürler. Telefon sizindi. Minnettarım. Efirden sonra əlaqə saxlasın, həm Ülker xanım, həm Dişat xanım, həm Tamella xanım, həm Murad bəy, həm də indi adını çəkəcəyim sonuncu mobil telefon o şəxsə gedir, o da xanımdır. 4 xanım bugün telefonu qazandı. Alqışlar verəydi. Tamella xanım, Ülker xanım, Dişat xanım və indi çəkəcəyim şəxs və Murad bəy. 4 xanım, 1 bəy. Fidan xanım, alqışlar sizindir və telefon da sizə getdi. Qatır Real Madrid düşməni və Qalatasaray Azarkeşi ötən həftələrdə bizə qoşulan dinləyicilər. Bugün yalnız efirə qoşulanlardan Tamella xanım qismətində qalib olmağıymış. Hər halda 5 mobil telefon 5 dinləyici getdi. Yekunda Rəhmə xanım, mən sizə təşəkkürümü bildirirəm. Bu bahalı lata dronumuzu qoyaq qırağa, hər hansına bilər. Rəhmə xanım, haqqınızı alalım. Çox sağ olun, mən də sizə təbrik edirəm. Bir daha, hər zaman səsiniz gəlsin. Hər zaman yanınızda olun. Bir aparıcı olaraq mən burada pürtə eləşib eşi aparmağım bir operator olaraq sizi yormur? Xeyr, xeyr. Əsas odur da. Xeyr. Yormursunuz, ömür olacaq. Aha, inşallah, inşallah. Aha. Təşəkkürlər və bir daha da minnətlər. Veriş bitti mi? Hələ bir dəqiqəmiz qalır. Ya, böyük bir şeydir o bir dəqiqə. Sabah debat layihəsində işləyəcəyik. Bir daha da qaliblərin adını söyləyək. Tamella Quliyeva 1. Bəli. Murad 2. Fidan 3. Dilşad 4. Hanımlardan başla, qarışdırmayaq. Tamella 1, bəli. Ülker 2, bəli. Fidan 3, bəli. Dilşad 4, bəli. Murad 5. Bəli. Və salam. Nəhayət bu yarışımız başa çatdı və 5 mobil telefon 5 dinləyiciyə getdiniz, dostlar. Azad Ağrazoğlu gəlir, mən Anar Nəbi və o Rəhimə Quliyeva sizə bugün sağ ol deyir. Salamat qal ölkəm, idmandanın növbəti yubileylərində işləmək ümidi ilə. Salamat qal ölkəm.